Əllərdə keyləşməyə səbəb olan karpopnel sindromu, əl barmaqlarının hərəkət və hissiyatını təmin edən median sindrom, bilek seviyyəsində sıxılmasına deyilir. Hipotiroz, şəkərli diabet, reumatoid artrit bunlar yaranma səbəblərdir. 40-60 yaş arasında rast gəlir, qadınlarda daha çox rast gəlir. Dominant əldə, yəni hansı əl daha çox istifadə ediriksə, o əldə rast gəlinə bilər, iki əldə də ola bilər. Əllərdə keyləşmə ilə başlayır. İlkin olaraq əldə keyləşmə, ağrı, sonradan ağrının bilek nahiyəsindən sayədə, bazuya, çiyin oynağına qədər yayılmasına qədər gətirib çıxara bilər. Əllərdə ağrı, keyləşmə, ilkin olaraq səhərlər olurdusa, müalicə olunmadıqda gün ərzində davam edə bilər. Sonradan bu ağrı axşamlar olur və pasiyent ağrı ilə oyanır. Əllərini ovuşdurduqda, salladıqda ağrının azaldığını deyir. Müalicə olunmadıqda bu ağrılar getdikcə artır və əldə baş barmağın kenar əzələsində atrofiya oluyor. Müalicəsi elektron neyromiografi vasitəsilə qoyulur. Müalicəsində steroid, qeyri-steroid, iltihab əleyhinə dərmanlardan, ortopedik bilekliklərdən, fizioterapevtik müalicələrdən istifadə olunur. Gecikmiş mərhələlərdə cərrahi müalicə göstərişdir. Cərrahi müalicənin məqsədi sıxılmış siniri biləkdən azad etmək.